stomatoloji poliklinikasında işləyirəm. Gəncədə yaşayıram, orada həkim kimi, diş həkim kimi. Özəl kabinetdə də fəaliyyət göstərirəm. Yəni, paradontologiyada əsas öncə mən Cavid doktor Özdərin təşəkkürümü bildirəm. Yəni, Azərbaycanda bu paradontologiyanın inkişafında böyük zəhmət var. Yəni, mən də Cavid doktorun bütün bu kurslarını, konferanslarını izləyirdim. Yəni, paradontologiyanın internet saytında, yəni, daha çox oradan maraqlandım. Sonra da fikirləşdim ki, mən də buna qoşulum, bu şey, cəmiyyətə üzv olum, indi ilk dəfə üzv olum. Kurs barədə çox qəşəng keçdi, yəni həqiqətən nəzəri hissədə tam aydın. İstəyir həkimin, istəyir tələbənin, istəyir yəni kimli nasıl olmaq, yəni başa düşəcəyi qaydada, nətər deyim belə, sadə formada, geniş, qarşılıqlı sual-cavab əsasında çox yaxşı keçdi. Yəni, nəzəri hissə çox yaxşı oldu. İndi praktik hissəyə keçəcəyik indi, yəni belə çox, yəni hər tərəfli tam başa düşüləcək səviyyədə, yəni çox maraqlı oldu. Bundan sonraki bütün kurslara yəni həqiqətən qatılmalı. Məsləhət yox, mütləq bilirəm. Bugün burada Cavid Hoca ilə bərabər diş və implantda ətrafında yumşaq doku augmentasiyonu kursunun nəzəri praktiki məşqəlisi ilə məşğul oluruz. Burada 3 saat sürən bir diskussionun sonunda Cavid Hoca bizə nəzəri olaraq nə yapmamız gərəkdiyini, diş eti çəkinmələrini nasıl tedavi edəcəyimizi çox güzel bir şekilde nəzəri olaraq başa saldı. Biraz sonra da domuz başları üzerinde bize anlattığı nezeri bilgileri praktiğe dökeceğiz. İnşallah güzel olur. Nezeri çok faydalı oldu. Praktikinde aynı şekilde faydalı olacağını düşünüyorum. Cavid Hoca'ya da ve Azerbaycan Paradontoloji Teşkilatı'na bunu bize teşkil ettiği için çok teşekkür ederim. Bir boş saydım. Teşekkür ederim. Biz insanlar arasında diş əti çəkinmələri ilə həkimlərimiz qarşılaşdıqları zaman hansı texnikalar tətbiq etməlidir, həmçinin domuz başlarında da bu kursun praktik mərhələsini tətbiq etmişdilər. Kursumuzda bu dəfə bir neçə ölkəmizə rayonlarından da iştirakçılarımız vardı, həmçinin də
xaricdə təhsil almış parodontoloji mütəxəssisi də var. Çox maraqlı bir tədbir keçdi. Bütün iştirakçılara təşəkkür edirəm cəmiyyət adına.